Azerbaycanda növbədən kənar prezident seçimləri elan olundu. Sizcə bu qərarın verilməsində məqsəd nədir? Doğrusunu deyim ki, desəm ki, mən də başqaları kimi təəccüblənmədim, yalan olar. Yəni, həm təəccübləndim, həm də düşünürəm ki, Azərbaycanda həmişə elə hadisələr olubdur ki, yəni bu da heç təəccüblənməyə yəni, səbəb yoxdur. Həmişə olduğu kimi, istədikləri kimi, istəyir seçki ərəfəsi, istəyir seçkidən öncə və yaxud da seçkinin özündə belə yəni, müəyyən insanları şaşırdacaq bir şeylər eləyirlər. Yəni, bu da növbəti onlardan biridir, hesab edirəm ki. Amma, yəni, bu şəkildə heç vaxt olmamışdı. İnanın, mən düşünürəm ki, bəlkə də dünyada analoğu olmayan bir şeydir bu. Yəni, o dərəcədə mən buna önəm verirəm. Məsələ burasındadır ki, seçki qanunvericiliyində bir çox dəyişikliklər olubdur. Hansı ki, o seçkiyə mən deyərdim ki, demokratik keçilməsinə əngəl ola biləcək dəyişikliklərdir. Məsələn, seçki kampaniyasının müddətinin o dərəcədə azaldılması, elə bir qısa müddətdə kampaniya verirlər və yaxud da ki, imza toplama müddəti verirlər ki, onun qarşılığında 40 min imza toplanması, yəni bu normal seçkinin keçirilməyəcəyindən xəbər verir. O cümlədən də mən düşünürəm ki, bu ilki seçkidə belə bir addım atılması, yəni oktyabrın 17-sində olacaq seçkini, hətta aprelin axırına belə salsaydılar, yenə də biraz zaman etibarı ilə adam düşünərdi ki, başqa namizədləri də nəzər aldılar. Amma aprelin 11-inə seçkinin salınması, mən düşünürəm ki, bu çox xoşa gəlməz yox. Sadəcə olaraq, yəni insanlara bunlar hansı dəyəri verirlər? Yəni seçkidə ehtiyacı olan səs sahiblərinə bu qədər hörmətsiz yanaşmaq olarmı? Yəni bu məni çox düşündürür. O cümlədən mən düşünürəm ki, yanlış bir addım idi bu. Müxalifət liderləri demək olar ki, artıq qərarını verib əsas partiyalar. Milli Şura, AXC, eyni zamanda Gələcək Azərbaycan Partiyası və bir neçə partiyada artıq qərar verməyə hazırlaşır. Baykot və dinc aksiyalar. Sizcə bu qərar verir mi? Yoxsa onlar mübarizəni davam etdirsəydi daha effektiv olardı? Yox, bilirsiniz, zamanla, yəni bu müddət ərzində 93-cü ildən bu yana o böyük partiyalar dediyiniz zamanla özlərinin o böyük adını saxlaya bilərlər. Amma özlərini o dərəcədə kiçildiblər ki, yəni onların mən düşünürəm ki, bugün mübarizə aparmaq imkanı yoxdur. O cümlədən hesab edirəm ki, onlar elə özlərinin gücünə uyğun o baykot qərarını seçməkdə yəni normal hərəkət ediblər. Bir neçə partiya sədrləri müsahibəsində bildirib ki, İlham Əliyevin öz namizədini verməsi hələlik insanları çaşdırmaq üçündür və seçkilərin belə deyək, namizədini təyin olmasına, bitməsinə az qalmış Mehriban Əliyev öz namizədini verəcək və çox ehtimallı prezident seçəcək. Sizcə bu fikirlər nə dərəcədə realdır? Yox, mən onun orada bir reallıq görmürəm. Hətta mən düşünürəm ki, Mehriban Əliyevanın namizədinin qarşısı alınmaq üçün belə tələsik bu addımın atılması, bu seçkinin irəli çəkilməsində bir çox səbəb var və səbəblərdən biri də onu düşünürəm mən ki, yəni Mehriban Əliyevanın namizədliyi verilməsin deyə. Mən bu cür düşünürəm. Düşünürsünüz, seçki ilə bağlı atılan bu addımlar hakimə daxili olan, bilirsiniz, iki qruplaşma var. Bu bir qruplaşmanın planıdır, yoxsa hər iki qrup bu belə deyə, verilən qərarlara tam razılaşır mı? Mənə elə gəlir ki, öncəki sualınızın cavabında mən bunu verdim. Yəni, bu iki qrup bu cür bu addımı atması mümkün deyil. Yəni, bu qruplaşmada bu tərəfdir. Bir tərəfin atdığı addımdır. Və hesab edirəm ki, bu da normal deyil. Bu keçiriləcək seçkilərdə mən heç bir uğur görmürəm. Yəni, o seçki başa çatsa belə, yəni onun nəticəsini mən məqbul görmürəm.